Miqren müasir dövrün ağrıları içində ən qəribəsi, ən dözülməzi və ən çətinidir. Əslində xəstəlik kimi xəstəlik deyil, ağrı kimi ağrı. Həftədə, ayda 1-2 dəfə, ən çoxu 3-4 dəfə gəlib insanın beynini, başını, gözünü, əsəbini yerindən oynadıb gedir. Miqren nevroloji tutmadır. Daha çox qadınlarda rast gəlinir. Amma kişilər və uşaqlar da istisna deyil. Miqrenin 2 növü var, auralı və aurasız. Medisina az, miqren tutmalarından öncə və tutma zamanı köməyinizə gələcək sadə üsulları təqdim edib. Auralı miqrendə göz önündə işıq ləkələri yaranır, görmə zəifləyir, hətta sanki itir, ürək bulanma, qusma ola bilir. Miqreni çağıran səbəblər, bəzi qidalar, ərzaqlar, alkoqol, gec yemək, az yemək, az su qəbulu, ağır fiziki iş, uzun müddət yol getmək, nəqliyyat, kəskin qoxular, ətirlər, güclü işıq, menstruasiya, stres, qorxu, hormonal dərmanların qəbulu, qan dövranı pozulması. Bəzi insanlar miqren tutmasından əvvəlki gündə qıcıqlanma, yorğunluq, gücsüzlük, bəziləri isə əksinə güclü iştah və aktivlik, agresivlik hiss edir. Bəs miqren tutmalarını necə yüngülləşdirmək olar? Soğuq kompreslər, parça və dəsmal arasına buz qoyun, gizgah və boyunda 10 dəqiqə saxlayın. Yüngül masaj, barmaqların ucu ilə yüngül, rahatlatıcı masaj beynə ağrı siqnallarını blok etməyə kömək edir. Sərətinin sintezini artırır. Maqni tərkibli preparatlar qəbul etmək. Miqren çox vaxt orqanizmdə maqni defisiti ilə bağlı olur. Maqni banan, zəncəfil, qoz, göyərti və paxlalarda olur. Qıcıqlandırıcı ərzaqlardan uzaqlaşmaq. Şokolad, qəhvə, kakao, kalbasa, konserv, dondurma, pendir, yumurta, un miqreni çağırır. Öz miqren gündəliyinizi tərtib edib, orada konkret hansı yemək və qidalardan sonra miqren olduğunu təyin edə bilərsiniz. Gün boyu ac qalmayın. İşlə bağlı uzun müddət ac qalmaq, fasilələrlə yemək, az yemək miqren gətirir. Maksimum sakitlik, qaranlıq və sərin yer tapın. Miqrenin ən güclü mərhələsində köməyinizə yuxu və qaranlıq otaq gələ bilər.